Yoğun bağırsaq xərçənginə nə səbəb olur? Skriningi və diaqnostikası necə aparılır? Kimyoterapiya və cərrahi müalicəsi hansı hallarda istifadə olunur? Ege Hospitalın onkoloqu Dr. Pərvanə Rüstəmova danışacaq. Bəzi çalışmalar göstərir ki, biz nə qədər metastatik də olsa, yoğun bağırsaq xərçəngində cərrahiyyənin rolunu gizlətməməliyik və mütləq bundan istifadə etməliyik. Hər vaxtınız xeyirli olsun. Bugün səhhətimizdən danışırıq. Belişə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Qonağımız Ege Hospitalın onkoloqu Pərvanə xanım Rüstəmovadır. Doktor, xoş gördük. Xoş gördük. Bugün yoğun bağırsaq xərçəngindən danışacağıq. Elə başlayaq. Yoğun bağırsaq xərçəngi nədir? Yoğun bağırsaq xərçəngi həzm traktının yoğun bağırsaq adlandırdığımız bir şöbəsində yaranan xərçəngdir. Yoğun bağırsaq xərçəngi statistik olaraq onkologiyada əhəmiyyətli bir mövqeyə malikdir. Çünki kişilər arasında rast gəlmə tezliyinə görə 3-cü yerdə, qadınlar arasında 2-ci yerdə olmaqla ümumdünya üzrə əhaliyə düşən sayında xərçəngdən ölüm səbəbinə görə isə ikinci yerdə olan ciddi bir patologiyadır. Yoğun bağırsaq orqanizmdə boşluqlu bir orqan olub, həzm traktında xüsusilə nazik bağırsaqda həzmdən belə deyək, qəbul etdiyimiz qidaların həzm prosesində müəyyən hissəsi nazik bağırsaqda sorulur. Xüsusilə su və mineral maddələr isə yoğun bağırsaqda sorulur və yoğun bağırsaqda baş verən patologiya həm bu sorulma prosesinə mane ola biləcək bir şəkildə özünü göstərir, həm də yoğun bağırsaq xərçəngi statistik olaraq belə deyək, günü-gündən artan tendensiyada gedir və get-gedə yaşı da cavanlaşır. Statistikası necədir və kimlərdə daha çox rast gəlinir? Yoğun bağırsaq xərçəngi, deməli, statistik olaraq 50 yaşdan yuxarı yaş qrupunda rast gəlir daha çox. Düzdür, get-gedə bu rəqəmlər aşağı düşür və günlük praktikamızda 25 yaş üzəri, 30, 35, 40 yaşda xəstələrimiz də olur. Amma ümumi say etibarilə daha çox 50 yaşdan yuxarı şəxslərdə və araşdırmalar nəticəsi göstərir ki, kişilərdə qadınlara nisbətən daha çox rast gəlir. Bir xərçəng növüdür. Ərazi üzrə bölgələrdə xüsusi bir fərqlənməsi yoxdur, amma daha çox ət və ət məhsulları ilə qidalanan əhali arasında belə deyək, daha çox rast gəlindiyi də bir əlavə məlumat kimi var. Yoğun bağırsaq xərçənginə necə diaqnoz qoyulur? Yoğun bağırsaq xərçənginə diaqnoz qoymaq üçün xəstənin öncə bundan bir şikayətləri olub həkimə gəlmək lazımdır. Xəstədə hansı şikayətlər ola bilər? Yoğun bağırsaq xərçəngi yerləşdiyi yerə görə əlamət verə bilər. Yoğun bağırsağın qalxan çəmbər bağırsaq, köndələn, enən çəmbər bağırsaq kimi hissələri və son çıxış hissə olan düz bağırsaqdır ki, bu da yoğun bağırsağın ümumilikdə bir tərkibi sayılır və hansı yerdə yerləşməyindən asılı olaraq xəstə bizə müəyyən bir şikayətlə gəlir. Bu, daha çox nəcisdə qanın olması ola bilər, uzun müddət davam edə bilən qan azlığı ola bilər, qarında köp, həzimsizlik, diskomfort hissi ola bilər, arıqlama şikayəti ola bilər və yaxud da ki, nadir hallarda ələ gələn bir kütlə, əllənən bir kütlə arıq şəxslər bağırsaq proyeksiyasında hiss edib həkimə gələ bilərlər və bundan sonra ilkin olaraq xəstədə bağırsaq diaqnostikası üçün qızıl standart kolonoskopiyadır, yəni yoğun bağırsağın endoskopik müayinəsi aparılır. Əgər müayinə zamanı bir törəmə görüntüsü varsa, bundan biz bədxəstəli olma ehtimalı şübhəsi yaradırsa biopsiya aparılır. Biopsiya ilə patohistoloji olaraq şiş təsdiq olunursa, ondan sonra artıq xəstəliyin mərhələləndirməyinə keçirik. Yəni
Yoğun bağırsaq diaqnozu qoyduq, kolonoskopik olaraq görüntümüz var, patohistoloji diaqnozumuz var. Sonra döş qəfəsi qarın boşluğu ya kontrastlı kompüter tomoqrafiyası müayinəsi ilə və yaxud çox az hallarda ehtiyac olarsa PET-KT müayinəsi ilə xəstəliyin mərhələsi təyin edilir və onun diaqnostikası bu cür aparılır. Müalicə üsulları necə aparılır? Uzun bir yol mu gərəkir bunun üçün, yoxsa fərdə görə dəyişir? Yoğun bağırsaq xərçənginin müalicəsi yenə də yerləşdiyi lokalizasiyadan və bizim aşkar edərkən hansı mərhələdə olmasından asılıdır. Yəni, yoğun bağırsaq xərçənginindən danışarkən mərhələni önəmlə vurğulamaq lazımdır. Çünki burada 0-cı mərhələ deyilən çox erkən bir mərhələ var ki, burada artıq tam xərçəng formalaşmamış, biz bunu aşkar edərsək, xəstənin bundan tamamilə sağalmağı mümkündür. Bu, endoskopik bir əməliyyatla başa gələn bir prosedurdur. Birinci mərhələdə artıq bağırsağın əzələ qişasına sirayət edən bir xərçəng toxuması vardır və bu da cərrahi yolla çıxarıla bilər. Sonrakı mərhələlərdə isə xəstəlik artıq bağırsaqdan kənara çıxaraq yaxın limfa düyünlərini zədələyirsə bu növbəti mərhələdir. Limfa düyünlərindən də artıq proses geniş yayılıb və uzaq orqanı zədələyirsə bu isə metastatik 4-cü mərhələ yoğun bağırsaq xərçəngidir və bizim müalicə taktikamız mərhələsinə görə dəyişir. Birinci, ikinci, əksər hallarda üçüncü mərhələ xəstələr də müalicəsi cərrahi müalicə ilə başlanır. İkinci, üçüncü mərhələ xəstələr cərrahi müalicədən sonra kimyəvi dərman terapiyası ilə 3 və ya 6 aylıq qoruyucu, adyuvant dediyimiz qoruyucu kimyəvi dərman müalicəsi alır. Dördüncü mərhələ xəstələrdə mövzu biraz fərqlidir. Burada yoğun bağırsaq, biz başlanğıcda qeyd elədik ki, borulu bir orqandır və orada suların və mineral maddələrin sorulması baş verir. Bəzən həmin borunun mənfəzini şiş toxuması o qədər sıxa bilir ki, bağırsaq keçməməzliyi, kəskin bağırsaq keçməməzliyi əlaməti ilə gəlsə, bu zaman xəstə metastazı olmağına baxmayaraq həyati göstərişlə təcili cərrahi əməliyyat olur və bu zaman bəzi hallarda mümkündür ki, bağırsaq qısa müddət və yaxud düz bağırsaqda yerləşərsə aşağı hissədə bəzən qalıcı ömürlük olaraq bağırsağın qarının ön divarına çıxarılması, yəni kolostoma ilə bitən bir əməliyyat ola bilər. Dördüncü mərhələdə əməliyyat bu hallarda ilk olaraq başlanır. Digər bütün hallarda isə müalicə öncə kimyəvi dərman müalicəsi ilə başlanılır. Şiş toxuması kiçilir, belə deyək, hansı orqanda metastaz varsa, o hissə müalicəyə cavab verirsə, sonrakı mərhələdə sitoreduktiv dediyimiz xəstənin şiş yükünü azaltmaq məqsədi ilə və bəzi çalışmalar göstərir ki, biz nə qədər metastatik də olsa, yoğun bağırsaq xərçəngində cərrahiyyənin yolunu, rolunu gizlətməməliyik və mütləq bundan istifadə etməliyik. Ona görə də xəstəyə görə dəyişir. Yəni, bu həmin an xəstəliyin mərhələsi və klinik özünü necə göstərir, ondan asılıdır. Doktor, metastatik kolon xərçəngində hansı müalicə imkanları var? Metastatik yoğun bağırsaq xərçəngi bizim hal-hazırda metastatik xərçənglər içərisində müalicəyə daha yaxşı cavab verən bir xəstəlik qrupudur. Çünki burada bir çox müalicə imkanları var. İstər kimyoterapiya dərmanları olsun, istər hədəfə yönəlik müalicə olsun, istər son illərin, belə deyək, onkologiyada geniş vüsət alan immunoterapiya olsun. Xüsusilə burada target müalicələr xəstədə bəzi genetik mutasiya öyrənilir ki, KRAS, NRAS, BRAF dediyimiz və hədəfə yönəlik müalicə aparmaq üçün PDL, MSI, HER2 kimi reseptorlar baxılmaqla hansı uyğundursa ona uyğun spesifik bir target müalicə verməklə xəstələrin həm yaşam keyfiyyətini artırmaq mümkündür, həm yaşam müddəti bununla uzana bilir və artıq biz yoğun bağırsaq xərçəngində 4-cü mərhələ xəstəyə necə deyək, daha az ömrü qalmış, ümidsiz xəstə kimi baxmırıq. Yəni, onların da hal-hazırda müalicə şansları çox yüksəkdir. Təbii ki, mən həkim olaraq heç bir xəstəni bu mərhələdə görmək istəmərəm, o başqa. Vaxtında müayinənin önəmini hər dəfə xatırladırıq.
Amma onu qeyd etmək lazımdır ki, yəni yoğun bağırsaq xərçənginin bir sıra risk faktorları var. Biz o risk faktorlarından özümüzü qoruyaraq 4-cü mərhələyə çatdırmaya bilərik prosesi və yaxud heç ümumiyyətlə bağırsaq xərçəngi olmadan, formalaşmadan da xərçəngə qədər ki, bəzi xəstəlikləri vaxtında aşkar etməklə biz ondan qurtula bilərik. Təəssüf ki, bu da bizim biraz səhhətimizə diqqətsiz yanaşmağımızla, özümüzə qarşı bəzi müayinələri sanki psixoloji bir bariyerdir. Yəni, hər hansı bir xəstəyə kolonoskopiya bağırsaq müayinəsi tövsiyə etdiyin zaman bunu çox da xoş qarşılamırlar, təəssüf ki. Doktor, düz bağırsaq xərçəngi də eyni müalicə olunurmu? O qaydada gedirmi müalicə prosesi? Düz bağırsaq xərçəngi doğrudur. Yoğun bağırsaq xərçəngi qrupuna aiddir. Amma orada müalicədə bəzi fərqliliklər vardır. Çünki sadəcə erkən mərhələ bağırsaq, düz bağırsaq xərçəngi cərrahi əməliyyata birbaşa gedir. Yoğun bağırsaqdan fərqli olaraq burada əgər lokal yayılmış xəstəlik varsa, əməliyyatdan öncə total adyuvant müalicə dediyimiz həm kimyəvi dərman müalicəsi, həm də şua müalicəsi öncəlik daşıyır. Yəni, düz bağırsaq xərçəngində biz öncə kimyaterapiya və şua terapiyası verdiyimiz xəstə qrupunun əməliyyatdan sonrakı sağ qalım müddəti və metastazsız sağ qalım müddəti daha uzun olduğuna görə bu qrup xəstələrə öncəliyimizi, belə deyək, əməliyyat öncəsi kimyaterapiya veririk və əməliyyat öncəsi şua terapiya veririk. Təbii ki, yenə dediyim kimi, lokal yayılmış xəstəlikdən söhbət gedir. Çox erkən mərhələ xəstəliklərdə yenə də istər endoskopik olsun, istər açıq cərrahi olsun, təbii ki, ən erkən mərhələ xəstəlikdə cərrahiyyənin yeri fərqlidir. Biz bəzən laqeydə yanaşırıq, amma o risklərə gələnə kimi biz özümüzü necə qorumalıyıq? Belə deyək, yoğun bağırsaq xərçəngi və digər xərçəng növləri kimi bizdən asılı olan və asılı olmayan səbəblərdən yaranır. Yəni, bizim üçün yenə yoğun bağırsaq xərçəngindəki risk faktorlarına qayıtsaq, məsələn, bəzi genetik mutasiyalar var, burada Lynch sindromudur, ailəvi irsi polipozdur, bunlar hamısı xərçəngə səbəb ola biləcək mutasiyalardır. Bu bizdən asılı deyil, bunu dəyişə bilmirik. Amma bizdən asılı olan səbəb var ki, hərəkətsizlikdir, aşırı kilodur, obezitə özü yoğun bağırsaq xərçənginə bir səbəbdir və yaxud da ki, doğru olmayan bəslənmədir. Məsələn, qorunma üsulu kimi meyvə tərəvəzlə zəngin, zülallarla zəngin, amma yanaşı olaraq da bol maye qəbul edilməsi, fiziki aktivlik özü bizi yoğun bağırsaq xərçəngindən hardasa qoruyan bir faktordur. Yəni, risk faktoru dedikdə bunun mənfi tərəfini baxırıq, qorumaq üçün də həmin o mənfi amillərdən uzaq durmalıyıq. Eyni qaydada ümumi olaraq alkoqol qəbulu, tütün istifadəsi, mutasiya, genetik bir dəyişiklik varsa xərçəngə tutulma riskini artıra bilir, sürətləndirə bilir. Yoğun bağırsaq xərçəngi 90% hallarda yoğun bağırsaqda yerləşən poliplərdən inkişaf edir. Biz vaxtında bir kolonoskopik müayinə ilə o polipi görəriksə və o polip həmin yerdən götürülərsə, bizim yoğun bağırsaq xərçəngi olma riskimiz 90% azalmış olar. Yəni, burada əsas önəmli məsələlərdən biri müayinənin önəmini və risk səbəb olan risk amilləri varsa, onlarla mübarizəni belə deyək, təmin etməklə özümüzü qoruya bilərik. Ən çox hansı yaş qrupları əhatə edir və daha çox müraciət o yaş qruplarındadır? Ümumi statistikada 50 yaş üzəri şəxslərdə daha çox xərçəng rast gəlirik və təəssüf ki, çəkisi çox olan xəstələrdə daha çox bu rast gəlinir. Burada bir yəni xərçəngin yerləşdiyi orqana görə bizim bir şanssızlığımız vardır. Çünki yoğun bağırsaq borulu bir orqandır və şiş mənfəzə doğru inkişaf etdikcə həmin o məsafəni tam doldurana qədər simptom verməyə bilir. Xəstədə heç bir əlamət olmaya bilər. Xüsusilə də qalxan çəmbər bağırsaqda, yəni belə deyək, o hissədəki əlamətləri biz daha gec bilirik deyə, o şikayətləri daha az görürük deyə, bu xəstələr daha gecikmiş mərhələdə gəlir.
Enən çəmbər bağırsaqda biraz daha şanslıyıq. Çünki artıq orada belə deyək də, həzm olunmuş qidaların tamamilə bütün lazımı olan hissələri sorulub və nəcis daha çox sərtləşib, formalaşıb və o bir maniyə rast gəldikdə həmin o törəməni nəcis kütləsi sərt olduğuna görə belə deyək, cızıb qanada bilir və nəcisdə qan görüldüyü zaman xəstələr bu əlamətlə daha çox həkimə müraciət edir. Burada da yenə diqqətli olmaq önəmlidir. Gördüyümüz hər qan da xərçəng əlaməti deyil. Yəni, düz bağırsağa bağlı olaraq aşağı hissələrdə, hemoroidlərdən, çatılardan da qanama ola bilər. Amma bütün hallarda bir nəcisdə qan görülürsə, mütləq həkim müayinəsində olmaq lazımdır. Həm proktoloji baxış, həm də ehtiyac olarsa kolonoskopiya ilə, yəni risk faktoru varsa, xəstənin yaşı, ümumi habitusu, həyat, yaşam şərtləri, belə deyək, riskə səbəb olacaq detallar varsa, mütləq mənada müayinələr ardıcılığı tamamlanmalıdır. Çünki bəzən rast gəlir, bir xəstə şikayətini danışır ki, 2 il öncə nəcisdə qan görmüşdüm, etdim, bir hemoroiddən əməliyyat oldum və indi müayinədə aşkarlanır ki, əslində xəstədə yoğun bağırsaq xərçəngi var imiş və artıq inkişaf etmiş bir mərhələdədir. Yəni, həmin mərhələdə həkimin təklif elədiyi növbəti etap müalicəni keçməməklə, növbəti etap müayinədən imtina etməklə xəstə özünün, belə deyək də, şansını itirmişdir. Yəni, ona görə bütün bu hallarda sözümüzü necə tamamlayırıq? Həmişə müayinələriniz üçün, sağlamlıq onun üçün həkiminizə güvənin. Yəni səhhətiniz sizin üçün necə dəyərlidirsə, bizim üçün də dəyərlidir. Bizim bütün işimiz, amalımız sizin səhhətinizi qorumaqdırsa, müayinələri siz axsatmayın, sizə tövsiyə olunan ardıcıllıqlara əməl edin. Yəni bəzən belə bir hal görürük. Xəstə gedir qarın boşluğu kompüter tomografiyası çəkdirir. Kompüter tomografiya müayinəsində törəmə görülməyə bilir bəzən və bununla da heç bir problemim yoxdur. Və yaxud qarın boşluğu ultrasəs müayinəsi çəkdirir. Orada patologiya görülməyə bilir, amma bu xəstəliyin olmadığı mənasına gəlmir. Və yaxud da ki, əksər hallarda yoğun bağırsaq xərçəngi üçün onkomarkerlər çox informativ deyil. Biz oradan böyük məlumatlar əldə edə bilmirik. Bəzən xəstələr öz başına bu müayinə edib məndə heç nə yoxdur deyib, rahat otururlar. Ona görə də şikayətlərimiz olduğu zaman mütləq həkim kontrolunda müayinələrin ardıcılığını tamamlamaq lazımdır. Doktor, yoğun bağırsaq xərçənginin müalicəsində dərman müalicəsi necə olur? Ümumiyyətlə, belə desək, məsələn, biz gözləyirik ki, həmən bir preparatı qəbul etdiyimiz zaman həmən təsir etsin. Amma elə xəstəliklər var ki, onlara biraz uzun müddət geç təsir edir. Yoğun bağırsaq xərçənginin müalicəsində bizim tətbiq etdiyimiz müalicə üsulları əksər hallarda sistem şəklində, belə deyək ki, venoz damarlardan verilən sistem şəklində olur və bunların yan təsirləri daha azdır və yoğun bağırsaq xərçəngində, belə deyək də, xəstələrin öz arasında, şöbədə bir-birini görən xəstələrdə bir fərqli cəhəti olur ki, onların əksər dərman vasitələrindən saçları tökülmür. Bu, yaxşı haldır. Hal-hazırda yoğun bağırsaq xərçəngi müalicəsində və ümumiyyətlə uzun müddətli kimyoterapiya alan xəstələrdə biz də öz bölməmizdə port kateteri taxırıq ki, port kateterlə kimyoterapiyaların aparılması çox daha rahatdır, xəstəyə komfortlu bir müalicə şəraiti yaradır və uzun müddət müalicədə venoz damarlarda zədələnmələr olmur. Bəzi hallarda tablet oral yolundan qəbul edilən tablet seçimlərimiz də var ki, yenə də xəstəliyin mərhələsinə görə, xəstənin ümumi durumuna görə hər hansı bir dərmanı seçə bilirik və burada əməliyyatdan sonra qoruyucu verdiyimiz müalicənin effektini təbii ki, biz ara kontrollarla dəyərləndiririk. Hər 3 aydan bir, 6 aydan bir, 2 il və 5 ilə tamamlamaqla kontrol müayinələr aparlıq. Effekti orada nəzarət müddətində görürük. Amma metastatik xəstələrdə və yaxud əməliyyat öncəsi kimyoterapiya veririksə, orada dərhal effekt təəssüf ki, almaq mümkün deyil. Ən azı 2 kurs dərman müalicəsindən sonra hər hansı bir simptomun azalmağı, şikayətin azalmağı ilə və növbəti
belə deyək, müalicənin başladığımızdan 2 ay sonraki radioloji dəyərləndirmədə görə bilərik ki, müalicədən nə qədər fayda almışıq. Bəzi xəstələr təbii ki, dərmana daha həssasdır, daha erkən, birinci kursdan bir həftə, 10 gün sonra şikayətləri azala bilər. Məsələn, xüsusilə qarında sancı, ağrı var idisə və yaxud böyük bayra getməkdə çətinlik çəkirdisə, bu şikayətlərin azalmağını özləri bizə qeyd edirlər. Çox təşəkkür edirəm, doktor. Bugün maraqlı və vacib bir mövzumuzdan danışdıq, yoğun bağırsaq xərçəngindən danışdıq. Sizə isə səhhətinizin qeydinə qalmağı diləyirik. Hər həftəri 1-ci, 3-cü, 4-cü günü ARB kanalında saat 9:55-də bizi izləməyi unutmayın. Görüşənə dək. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama-ginekoloq Aynürə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək, sonsuzluğun təkrarlanan inkişafdan qalmaları və müalicəsini aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək, bir çox ailəyə sevinç gətirib. Aynürə xanım qiymət baxımından da sizləri düşünərək, dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda riskli hamiləliklərin təqibi, təbii doğuş, qeysəriyyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vaginoplastika, mioma, polip, kista, polikstoz və başqa əməliyyatları da həyata keçirir. Aynürə xanımın peşəkarlıq fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi 050 970 97 49.